музыкальный орган. Kanal, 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 k
الله يشهد هذا، إيش شهد هذا، دوبارا دوب، كل شهادة البته چاره نیه با البته Yani böyle intriga yaradılır ki meyxana əla olsun. Yaxşı. Gəlin onda belə eləyək. Nizam, siz keçin orada. Baş üstə. Tərif edəyəsiniz ki, sizdən yoxdur, siz dedin ki, bizdən yoxdur. Meyxanaya qulaq asan olacaq onda. Evet. Evet.